Elm deyir ki, insan bir növ kimi meydana gəlməyə başladığından təhlükəyə qarşı refleksiv müqavimət formalaşıb. Mağarada vəhşi heyvanlardan, təbiət hadisələrindən qorunmaqda, təhlükədən uzaq olmağa cəhd edir. Cəmiyyət formalaşdıqca quldurlar və idarə edənlərə xüsusi münasibət formalarının qurulması da daha təhlükəsiz həyata can atmaq idi və s. Tarixi dövrlər bir-birini əvəz etdikcə, təhlükə formaları da dəyişməyə başlayır. Lakin insan genetikasında təhlükədən qorunma refleksi itmir, onu daha da adaptiv olmağa vadar edir. Özünü və yaxınlarını təhlükəyə atmamaq üçün etdiyin hərəkətlər bəziləri üçün satqınlıq, bəziləri üçün qoruma instinktinin ifadəsi olur. Biz bunu lap yaxından, retrospektiv kimi baxdığımız pandemiya vaxtı öz üzərimizdə hiss etdik. Bu dəfə də təhlükənin üzərinə getməyimiz təkcə jurnalist iddiamızı göstərmir. Dünyanın o biri bizə göstərilməyən və ya bir tərəfli göstərilən hissəsi ilə daha yaxından tanış olmaq. Beynimizdəki reallıqları bir növ müqayisə etmək istəyirik. Növbəti ünvanımız bəşər tarixinin beşiklərindən sayılan Mesopotamiya, Ulul-Əzm peyğəmbərlərinin məskəni, Nuh tufanı, xəlifələr diyarı ifadələri ilə assosiasiya olunan İraqdır. Bu yerlərdə gəzəndə belə insanı vahimə bürüyür, çünki şəhər tamamilə yer üzündən silinib. İraq Respublikası və ya Cumhuriyyət-ül İraq. Qərbi Asiya dövləti. İraq yaxın şərqdə dünyanın ən qədim mədəniyyətlərinin beşiyi olub. Aşağı Mesopotamiya bölgəsində yerləşir. Şimalda Türkiyə, şərqdə İran, cənub-şərqdə Küveyt, cənubda Səudiyyə Ərəbistanı, cənub-qərbdə İordaniya, qərbdə isə Suriya ilə həmsərhəddir. Ölkənin cənub-şərqdə Fars körfəzinə çıxışı var. Paytaxtı və ən böyük şəhəri Bağdaddır. Birinci əsrin ikinci 10 illiyinin sonu tarixi yaddaşda pandemiya ilə qalsa da, əvvəli Suriyadakı vətəndaş müharibəsi və bu müharibənin fonunda meydana çıxan özlərini xilafət elan edən radikal təkbirçi sələfi qrup, IŞİD və ya DAEŞ kimi tanınan İraq-Şam İslam dövlətinin coğrafi, siyasi, hərbi səhnəyə iddiası oldu. Qısa zaman ərzində Yaxın Şərqin iki böyük ölkəsi, İraq və Suriya ərazisində qurulan dırnaqarası dövlət dünyanın hər yerindən tərəfdar toplamağa nail oldu. İslam coğrafiyasının çox yerində əmirliklər yarada bildi. 2018-ci ilin dekabrında Amerika Birləşmiş Ştatları IŞİD-in məğlub olduğunu bəyan etsə də, bu problem bu gün də mövcudiyyəti ilə aktual və təhlükədir. Çox
Çox maraqlıdır ki, terror qruplaşması müasir texnoloji kommunikasiya vasitələrindən məharətlə istifadə edir. Yeni kognitiv təsir metodları sınaqdan keçirirdi, həm qorxu, həm dəvət bu təbliğatın tərkib hissəsi idi. Tezliklə təbliğatın nəticəsi özünü göstərdi. Fərqli regionlardan minlərlə canlı qüvvə Suriyaya axın etdi. IŞİD'in İraqda olan qoşunu əsasən yerlilərdən təşkil olunduğu halda Suriyadakı qoşun gəlmə legioner döyüşçülərdən ibarət idi. Ümumiyyətlə, IŞİD'in canlı qüvvə ehtiyatı barədə də fərqli məlumatlar var idi. Amerika Birləşmiş Ştatları mənbələri onların sayını 10.000, 15.000 göstərsə də, İraq Kürdistanı, yəni peşmərgə mənbələri bu rəqəmin 100.000'ə yaxın olduğunu iddia edirdi. Təəssüf ki, bu rəqəmlər sırasında azərbaycanlılar da az deyildi. İllüziyaya, öz ailəsini qurban verənləri Suriyada hansı vədlərə aldandığını orada olduğu müddətdə bir daha anlamışdı. Ələxsus, ata-analarının qurbanı olan körpələrin mənimlə başım bağlı olmadığı üçün danışmaqdan imtina edəndə. İdeologiyaların mütərəqqi olması siyasətdə şərtdir. Əks halda ortaya çıxan səhnə bütöv regionun məhvinə hesablanır. İndi isə IŞİD'in vətəni İraqda. Əslində proseslərin necə başladığını və necə davam etdiyinə şahidlik edirəm. Küçələr, insanlar, sərhəd qonşuların ölkədə gizlin fəaliyyəti. Hisslər bir-birinə qarışıb. Hə, bir də din. Müsəlmanlar, ilk iki gün İraqı, ələxsus Bağdatı anlamağa, hiss etməyə çalışdım. Çətin idi. Çünki təyyarədən düşdüyüm an bəşəriyyətin buradan yarandığını dərk edirdim. Kitablarda oxuduğum yer idi bura. Amma bir də insanların üzündə qəribə hüzün var idi. Tarixi ilə dünyada tanınan bu ölkənin, xalqın başına gətirilənlərin səbəbi, 50 ildir ki, ardı arası kəsilməyən təhlükə, vahimənin bitməməsinin səbəbi nədir axı? Şumer, Akkad, Babilistan, Asuriya, bəşər sivilizasiyalarının yaranma ərazisi indiki İraqın ərazisidir. 7-ci əsrdə bu ərazilər İslam dünyasının mərkəzi hesab olunurdu. 8-ci əsrdə Abbasilər xilafəti Babilistandan 100 km uzaqlıqda yerləşən Bağdat şəhərini özlərinə paytaxt seçir. Formal müstəqilliyini 1932-ci ildə əldə etsə də İraq Respublikası 10 illiklər boyu Britaniya İmperiyasının təsir altında qalır. İkinci minilliyin əvvəlində Mesopotamiyada Babil şəhər dövləti yaranmışdı. Qədim Yunan müəllifləri öz əsərlərində bu şəhəri
Vavilon adlandırmışdılar. Akkad dilində şəhərin adı Babili, yəni Tanrının qapısı yazılırdı. Babil şəhəri Dəclə və Fərat çayların bir-birinə yaxınlaşdığı, su və kərvan yollarının birləşdiyi ərazidə yerləşirdi. Belə əlverişli mövqedə yerləşdiyi üçün Babil inkişaf edərək ticaret mərkəzinə çevrilmişdi. Sonralar bir hökmdar bu şəhərin ətrafındakı əraziləri birləşdirərək dövlət yaratdı. Bu dövləti Babil adlandırırdılar. İraqın bu şəhəri sivilizasiyanın yarandığı tarixi və əvəzsiz yeri hesab edilir. İraq yaxın şərqdə strateji mövqeyi, sahib olduğu neft ehtiyatları və əkinçiliyə əlverişli torpaqları ilə bölgənin geosiyasi əhəmiyyətinə malik ölkələrdən biridir. Səudiyyə Ərəbistanından sonra dünyanın ən böyük ikinci neft ehtiyatlarına malikdir. Bağdat zülmkarı adı ilə tanınan Səddam Hüseyn İraqda 24 il hakimiyyətdə olub və bütün diktatorların əməl etdiyi mantranı unutmayıb. Öldürməsən, öldürəcəklər. Tarixdə bir çox hökmdarlar özlərindən əvvəlki sivilizasiyalara istinad edərək özlərini tarixin atributikasına çevirməyə çalışıblar. Səddam Hüseyn. Babilistanda bəşəriyyət yarananda şahın sarayı olduğunu bilən Səddam Hüseyn Babilistanın yaxınlığından axan çayın bir hissəsini qurudur. Orada süni dağ yaradır və bu cür möhtəşəm qəsr inşa edir. Təbii ki, bunu etməklə özünü tarixə həkk etmək istəyirdi. Lakin qədim Roma şairi Ovidin dediyi kimi oldu. Tempus edax rerum, yəni zaman hər şeyi udur. Hökm və vəzifə zamanın daxilindədir. Onun fövqündə bəşər yoxdur. Səddamın hakimiyyəti dövründə İraqın körfəzin ən zəngin ölkəsi olduğu deyilsə də, müharibələr bu dövləti çökməyə vadar edib. İran-İraq müharibəsi, İranda Defa-i Müqəddəs, yəni Müqəddəs müdafiə, İraqda isə Qədisiyyət Səddam, yəni Səddamın Qədisiyyəsi adı ilə tanınır. İran və İraq arasında strateji cəhətdən vacib olan Fars körfəzi və Şəddül Ərəb çayı üzərində üstünlüyü ələ keçirmək uğrunda 8 il davam edən müharibə hər iki tərəf üçün uğursuz oldu. 1988-ci ilin iyulun 22-sində silah səsləri dayananda hər iki tərəf müharibə başlayanda harada idilərsə orada da qalmışdı. Nə Səddam Hüseyin, nə də Ayətullah Xomeyni bir qarış torpaq qazanmamışdı. 1 milyon insan ölmüş, hər iki ölkənin iqtisadiyyatı ağır ziyan görmüşdü. Müharibə iki ölkəyə 600 milyard dollara başa gəlmişdi. Amma danılmaz faktlardan biri və birincisi. Üzərindən illər keçsə də İranın təsir gücünün İraqda qalmasındadır. Həmin müharibədə itkin düşəndə əsir götürənləri İran bugünə kimi geri qaytarmayıb. Səfərimiz zamanı müharibədə zərər görən ailələri tapmaq çətin olmadı. Çünki bugün İraqda hansı evin qapısını döysən, o illərin ağır acısında həyatını itirən və ya xəsarət alan ailə üzvü görmək mümkündür. Həmin şəxslərlə müsahibə etmək istəyəndə isə mənzərə fərqli oldu. Faciə dolu 8 il haqqında. Həyatını itirən oğul və qızlarından hadisə şahidləri danışmaq istəmədilər. Saysız ünvana müraciət etsəm də, yox qorxuruq, İranın xüsusi xidmət orqanları burada çoxdur. Bizi tapıb öldürənlər, dedilər. İran-İraq müharibəsi 1980-ci ildə başlayıb. 8 il davam edən ən uzun müharibə hesab olunur. Müharibə İraq xalqına çox pis təsir elədi. İraq tərəfində ölənlər, əsir düşənlər, itkin düşənlər milyonlarla idi. Xüsusilə cənub bölgələrində. Bəsrə şəhərində müharibənin izləri bu gün də var. Bu müharibə bir faciə idi.
1979-cu il İran inqilabından sonra Yaxın Şərqi İran tamamilə ələ keçirməyi qarşısına məqsəd qoymuşdu. Müharibədə insanlara dəymiş ziyanın müəyyən edilməsi istiqamətində konkret rəqəmlər yox idi. Bu onu sübut edir ki, biz hələ ölənlərin sayını bilmirik. Amma ən acınacaqlı vəziyyət odur ki, İraqın İranda hələ də əsirləri var və geri qaytarılmır. 123 milyard dollarlıq böyük borcla çıxdıq biz o savaşdan. Müharibəyə bir gündə 15 milyon dollar xərclənirdi. İran tərəfində hələ də azad edilməyən İraqlı məhbuslar var. Bu faktdır. Ümumiyyətlə, şəhərdə gəzəndə nədən qorxduqlarını və niyə qorxduqlarını çətin deyil anlamaq. 2003-cü ildə Amerika Birləşmiş Ştatlarının İraqa daxil olması ilə Səddamın diktator rejiminə son qoyuldu. Ölkədə həm sünni, həm şiələr, həm də Səddam tərəfdarları müqavimət göstərdi. 2006-cı ildə Səddamın edamından sonra İraqda vəziyyət kifayət qədər qəlizləşdi. Əl-Qaida terror qruplaşması Səlahəddin Valiliyinin Samirə şəhərində yerləşən iki imamın məscidini partladandan sonra əqidələr arasında qarşı durma başladı. Bu, İslamın heç bir qanuna sığmayan fakt İraqın tarixinə vətəndaş müharibəsi kimi düşüb və 2008-ci ilin sonlarına kimi davam edib. Təbii, əqidələr arasında baş verən bu hadisələrin ünvanı da İrandan başqası deyildi. Qonşu İraqda bu savaş İranın işinə yarayır. Biz çox pis günləri geridə qoymuşuq. Suriyada 10 il əvvəl vətəndaş müharibəsi başladı. Miqyas o qədər böyük oldu ki, İraqı da zəbt etməyi bacardı. Biz çətinliklərlə pis anları geridə qoya bildik. İqtisadi vəziyyəti bərpa etməyə çalışırıq. Yaxın Şərqin bu vəziyyətə gəlməsi bütün ölkələrə təbii ki təsir edir. İraq Yaxın Şərqin ürəyidir deyərdim. Burada olan təbii sərvətlər, neft, qaz və digər təbii resurslar nəinki İraqın, eyni zamanda Yaxın Şərqin inşafı deməkdir. İraq Respublikasının öz qaz ehtiyatları var, biz bu haqda bilirik. Amma siz qazı İrandan alırsınız, niyə? Bəli, bizim qazımız var. Lakin illər boyu biz qazı İrandan aldığımıza görə, bugün qazın idxal ixracı üçün infrastrukturumuz yaranmayıb. Təəssüflər olsun ki, qazımız ola-ola qazı İrandan alırıq. Radikalizm və ekstremizmin əsas metodlarından biri dinin siyasiləşdirilməsi yaxud siyasi proseslərdə dindən bir alət kimi istifadə edilməsidir. Vaxtı ilə dünyanın paytaxtı olan bu ərazilər 50 ildən çoxdur ki, din İslam adı ilə müharibə meydanına çevrilib. Məlumdur ki, inançlı insanlar üçün dini dəyərlər olduqca vacib məsələdir. Hətta aktiv dindar olmayan, lakin müsəlman olduğunu bilən kütlə də bir çox halda dini dəyərləri müdafiə edir. Bu mənəvi duyğular, təəssüf ki, dini siyasiləşdirmək istəyən qüvvələr üçün istismar vasitəsinə çevrilir. Hər bir müsəlman üçün müqəddəs hesab edilən Qurani Kərim və hədislər, tarixi, dini şəxsiyyətlərin kəlamları və digər dini motivli çağırışlar həmin qüvvələr tərəfindən kontekstdən çıxarılaraq birbaşa dinin siyasiləşdirilməsinə yönəlir. Nəticədə insanlar arasında müqəddəs və toxunulmaz hesab edilən dəyərlər şəxsi və qrup mənfəətləri üçün istifadə olunur. Elə İran İslam Respublikasının etdiyi kimi. Günü bugündə İslam məktəbləri, mədrəsələri fəaliyyət göstərir. İraqın Nəcəf, Kərbəla şəhərləri isə bu elmin mərkəzidir. 1300 ildən çoxdur ki, bu şəhərlər Şiə əqidəsində olan insanlarla bərabər, hətta başqa təriqətdə olanlar üçün də ziyarət edilən yerlərdən biridir.
İraq əsrlər boyu İslamın təhsil və təqaüd mərkəzi hesab edilib. Kərbəladayıq, Bağdatdan 105 kilometr uzaqlıqda. İmam Əlinin oğlu, Peyğəmbərin nəvəsi Əsna Aşar, Əhl-i Beyt imamının üçüncüsü İmam Hüseynin məqbərə kompleksinə doğru gedirik. Ərbeyn, yəni tarixi Kərbəla döyüşünün yad olunmasının 40 günü ərzində dünyanın dörd bir tərəfindən saysız hesabsız, xüsusən Şiə əqidəsində olanlar bura ziyarətə gəlir. Kilometrlərcə yol piyada qət edilir. Ərbeyn zamanı ilk növbədə İmam Hüseynin atası, İmam Əlinin Nəcəfdəki məqbərəsi ziyarət edilir. Rituallar 1300 ildən artıqdır ki, təxminən eyni qaydada həyata keçirilir. Əsas məqam həmin döyüşdə baş verənlərin vizuallaşdırılmasıdır. Eşq səfəri bu səfərə verilən adlardan biridir. Kərbəla şəhəri İslamda əhəmiyyətli dərəcədə geniş yer tutur. İslam dünyasının Şiə məzhəbinin ziyarət mərkəzidə hətta Məkkə və Mədinədən daha çox müsəlman zəvvar qəbul etdiyi təxmin edilir. Misal üçün, həmsöhbət olduğum bu insanlar Hindistandan gəliblər və Şiə əqidəsində olan müsəlmandılar. Biz Hindistanın Mumbai şəhərindən gəlmişik. Üçümüz də müsəlmanıq. Düzdür, bizim doğulduğumuz, yaşadığımız ölkədə din başqadır. Lakin bizim İslam seçimimizdir. Çünki İslam bütün dinlərin birləşdiyi nöqtədir deyərdim. Burada hər kəsə ədalətli davranmaq, vicdanlı olmaq qanundur. Allahın müqəddəs kitabı Qurani Kərimdə insanın yaşamasının ən düzgün forması izah olunub. Bugün biz Kərbəla ziyarətinə Hindistandan gəlmişik. Düzdür, deyirdilər ki, təhlükəlidir. Kərbəlada da məscidləri partladırlar terrorçular. Lakin Allahın evi qorunur. Müqəddəs məkanda axı. Bunu etmək nəinki İslamda, heç bir dində olmaz. Əhalisinin mütləq əksəriyyəti eyni məzhəbə mənsub olan ölkələrdə məzhəbçilik meyilləri güclü olmasa da, hər iki məzhəb nümayəndələrinin yaşadığı ölkələr üçün bu proses xarakterikdir. Dinin siyasiləşdirilməsi hər bir ənənəvi məzhəb daxilində olan radikal qüvvələr tərəfindən fərqli şəkildə başa düşülür. Yəni, hər bir məzhəbin siyasi İslama öz baxışı var. Məhz buna görə də siyasiləşmə prosesi nəticəsində digər məzhəblərə qarşı da aqressivlik və ayrı seçkilik nümayiş etdirilir. Lakin bu prosesin baş verməsi həmin cəmiyyətdə yaşayan insanlar üçün yaxşı heç nə vəd etmir. İranın dindən sui-istifadə etməklə siyasi maraqlarını təmin etməsinin ürək ağrıdıcı nəticəsi yaxın şərqin timsalında hər kəs üçün ibrət olmalıdır. Olmasa, Kərbəla və digər dini mərkəzlər İslam adı altında məhv ediləcək. Necə ki, saysız hesabsız cihatçı Kərbəlada özünü partladaraq 100 minlərlə insanın həyatına son qoyub. Həmin şəxslər arasında İran və Səudiyyə Ərəbistanından olan insanlara statistikası isə heyrətləndirir. Müsahibimiz İraqın dini lideri Seyid Sistaninin davamçılarından hesab edir özünü. Sistani nəinki İraqın bütün İslam dünyasının ən sayılıb seçilən terrorla mübarizə aparan və öz əqidəsinin bəzi din altında gizlənən mollalarından fərqli olaraq qoruyub saxlayan liderlərindən hesab edilir. Məhz Sistaninin fətvasından sonra dünyanın dörd bir yanından müsəlmanlar əllərinə silah alıb terrora qarşı mübarizəyə başladı. Tez bir zamanda müdafiə batalyonları quruldu və terrorçular məhv edildi. Hətta mənə verilən məlumata görə Seyid Sistani Nəcəfdə kirayədə yaşayır, öz evi yoxdur.
İranın qondarma dini liderindən fərqli olaraq bugünə qədər heç bir siyasi fikir səsləndirməyib, heç kimi hədələməyib, terrorda adı hallanmayıb. Bura İraq Respublikasıdır. İraq İslam Respublikası deyil, lakin ölkənin əksəriyyəti inanclıdır. Bu, kimliklə bağlı məsələdir. İnsanların dini var, İslami kimlikləri var. Konstitusiya baxımından şəriətə uyğun olan və heç bir hüquq qanunvericiliyə zidd olmayan qanunlarımız var. Konstitusiyamız İslam şəriətinin zidd olmadığını qeyd edir. Amma digər tərəfdən, bunu qoruyan heç bir sistem yoxdur. Burada qoruma rolu Ali Məhkəmənin üzərinə düşür. İraqın inkişaf etmiş ölkə olduğunu deyə bilərik. Bəli, bu idarə edən dünyəvi sistemdən irəli gəlirmi? Yox. Bəs bu ölkənin mənsub olduğu İslami kimlikdən irəli gəlirmi? Hə, onda deyərik bəli. Elədir, dini sistem nə Respublika Prezidentinin, nə də Başnazirin şəxsi seçilməsində qarışmır, eyni ilə də digər məsələlərə. Din İraqda müqəddəsdir və siyasi meyarlara tabi ola bilməz. Rəbbimiz müqəddəs Quran-ı Kərimdə buyurur, Allah yolunda döyüş və cihadın Allah yolunda olsun. Allahın evlərinin müdafiəsi vacibdir. Sinagoglardan, kilsələrdən və məscidlərdən qorunması vacibdir. Hamısı Allahın evləridir. Mübarək və ucadır və onlara hörmət edilməlidir. Şübhəsiz ki, media kanalları vasitəsilə Allahın evlərinin dağılması ilə bağlı gördüklərimiz dəhşətdir. Bütün müsəlmanlar, şiələr və sünnilər, hətta tohid dininə inanan qeyri-müsəlmanlar da cinayət sayılan bu cür kobud pozuntulara qarşı durmalıdırlar. Burada cihad adı ilə məscidlərdə partlayışlar oldu. Bu, yol verilməzdir. İnşallah, müsəlman xalqları arasında daha çox qarşılıqlı asıllığın şahidi olaraq. Mən izlədim, Qarabağda məscidlər dağıdılıb. Müsəlmanlara qarşı bu addımları qəti pisləyirik. Mən Azərbaycana səfər etmək, o cümlədən Qarabağdakı məscidləri, ümumilikdə o ölkədə olan dindarları ziyarət etmək istəyirəm. Danılmaz fakt, IŞİD hücumlarından sonra İranın regionda rolu artdı və faktiki olaraq bu ölkə şərqdə özünü əzilən şiələrin himayədarı kimi təqdim etməyə başladı. IŞİD İraq ərazilərini ələ keçirəndə İran ruhanilərinin və hakimiyyətinin təşviqi ilə xalq arasında biz küfəli deyilik, imamı yalnız qoymarıq şuarı yayılmağa başladı. Şiə tarixinin populyar narrativlərindən biri. 14 əsr əvvəl İmam Hüseyni Küfə şəhərinə dəvət etmiş yerli əhalinin onu xəlifə Yezidin hücumu qarşısında yalnız buraxıb köməyinə gəlməməsidir. İndi isə İran şiə alimləri Ərbeyni IŞİD təcavüzü təhlükəsi qarşısında olan Kərbəladakı İmam Hüseyn məzarının yalnız qoyulmaması və onun müdafiəsi üçün həmrəylik kimi təqdim etməyə müvəffəq oldular. Nəticədə, bugün Ərbeyn yürüşü dünyanın müxtəlif nöqtələrindən gələn şiələrin bir növ siyasi həmrəli yürüşünə çevrilib. İran dini liderləri Ərbeynin populyarlaşdırılması üçün mütəmadi çıxışlar edirlər. Təbii İranın İraqa sülh yolu ilə daxil olması və qol açması üçün bundan daha yaxşı fürsət ola da bilməzdi. İraqdakı şiə əhalisi İrandakı şiə əhalinin faizindən azdır. İraqda şiə əhalinin təxminən 70%-ni təşkil edir. Rəsmi olaraq standartlar və qanunlar konstitusiyaya daxil edilib. İraqın dini və himayədarı İslam dininin özüdür. Lakin İraqda din hökuməti və siyasəti qarışmır. İrandan fərqli olaraq İraqda dini və əqidəni özün seçə bilirsən. Bir İraqlı olaraq, dini şəxs olaraq deyə bilərəm ki, İslamda məcburiyyət yoxdur. Bura iki ziyarətgahın tən ortası sayılır. Burada dinə və şəhidlərə hörmət olaraq qapanmaq tövsiyə edilir. Lakin heç kimə məcbur etmək olmaz bunu. İslam hər kəsə qarşı tolerant olan bir dindir. Təəssüf ki, İslam dünyasında ictimai-siyasi durum, dini-siyasi alətə çevirmək cəhdləri, təriqətlər, cərəyanlar və məzhəblər arası savaşlar dini marifsizlik səbəbindən qeyri-sabitdir. Əksər dünya ölkələri tərəfindən terror təşkilatları siyasına daxil edilən, Əl-Qaidənin sələfi hesab edilən işi tez bir zamanda İraqın 40%-nə nəzarəti ələ keçirməsi də təsadüfi deyil. Yolumuz İraqın mərkəzində yerləşən Ər-Ramadiyədir.
Ənbar vilayətinin mərkəzinə. Bağdatdan təxminən 100 kilometr qərbdə yerləşir bu şəhər. 2011-ci ildə Amerika Birləşmiş Ştatları qoşunları İraqdan çıxarılanda şəhər İraq hökuməti və İraq Şam İslam dövləti, yəni IŞİD ekstremist qruplaşması ilə mübarizə aparırdı. IŞİD silahlılarının hücumu zamanı 50-dən çox şəhər təhlükəsizlik əməkdaşı əsir götürülür. IŞİD bayrağı Ramadi şəhər meriyasında qaldırılır. 2015-ci il mayın 17-sində Ramadi tamamilə IŞİD terrorçuları tərəfindən ələ keçirilir. Keçid məntəqəsində bizi də saxladılar. Uzun-uzadı izahdan sonra ərazilərə xarici medianın keçməsinə icazə olmadığını, çəkilişlərin aparılmasına isə qadağa olduğunu dedilər. Ümumiyyətlə, Ramadi IŞİD-dən sonra xüsusi mühafizə olunur. Çünki şəhərdə qəribə vəziyyət yaranıb. Ətraf ərəb və ya sünnilərin üstünlük təşkil etdiyi şəhərlərin köməkliyi ilə işğal edilən bu valilikdə bugünün özündə belə qruplaşma qalıqları var. Amma gizlənilir. Ən pis odur ki, səssiz işlərini gördükləri üçün kimin terrorçu, kimin isə sadə vətəndaş olduğunu seçmək mümkünsüz hala gəlir. 2 saat 45 dəqiqədən sonra çətinliklə də olsa əraziyə keçməyə icazə verildi. Necə və nə cür icazəni aldığımızı məxfi saxlamaq məcburiyyətindəyim. Bizə çəkilişlərə nəzarət edən xüsusi qrup ayrılır. 50 dəqiqədən sonra qrup yolda dəyişilir. İndi başqa adamlar bizi ünvan başına çatdıracaq. Təbii, bu insanlar eyni zamanda təhlükəsizliyimizə də cavab verdilər. Ağsaqqalların və ailənin kişi üzvlərinin toplaşdığı bir otağa daxil olur. Çatdığımız ünvan Ramadinin çox nüfuzlu Əlbu Fəhət aşirəsinin evidir. Aşirə İraqda 15 ailənin birləşdiyi bir qəbilədir. Bu insanlar həm İraq-İran müharibəsindən, həm Səddam rejimindən sonra, həm də IŞİD-in bu əraziləri işğal etdiyi dönəmdən bu yana 1450-dən çox qurban verib. 700-800 yaralısı var. İlk olaraq çox acı qəhvə və su verilir. Adətdir. Yalnız bundan sonra söhbətə keçmək olar. Azərbaycandan gəldiyimizi eşidən bu aşirə üzvləri başlarına gələn faciəni danışarkən xahiş etdilər ki, hadisələri olduğu kimi müsəlman qardaşlarına, Azərbaycan xalqına və dünyaya çatdıraq. Biz bu bölgələrin əhalisinin təmsil etdiyi ərəb cəmiyyətlərimizin nümayəndələriyik. 2013-cü ildə qondarma işi terrorçuları o zamanlar təhlükəsizliyin zəif olmasından istifadə edərək, səhra əraziləri və sərhəd keçid məntəqələrindən keçərək bura daxil oldular və bu təşkilat bölgələr arasında nüfuz edərək qabaqlayıcı planlar qura bildi. Ölkədə xaos idi. Hərbi təşkilat yox, ordu zəif, küçə döyüşləri gedirdi. Texnikamız, imkanımız yox idi. Hər kəs əlinə silah alıb onlara qarşı vuruşmağa başlamışdı. Amma onlara kömək edənlər çox idi. Özü də bizə dost deyən ölkələr. İndi isə sərhəd bölgələrində İraq ordusu tərəfindən qabaqlayıcı addımlar atılır və orada mövcud olan terrorçu qüvvələrlə sərhədlər daxilində döyüşlər gedir. Sizin vasitənizlə demək istəyirik ki, biz buranın abad olmasını istəyirik. Kömək, investisiya gözləyirik. İraq xalqı artıq işğaldan bezib. Bu gənc IŞİD-in əraziyə gəlməsi ilə əlinə silah alıb, bölük yaradaraq vuruşanlardan biridir. Həmin hadisələrdə o bölükdə olan bütün yaxınlarını və dostlarını atışmada qurban verib. Danışır, dinləyirəm. Mənimlə eyni yaşdadır. Amma üzündə 1000 ilin dərdi var sanki. Başına gələnlərə baxmayaraq,
peşman deyil. İŞİD Ələmbar vilayətinə hücum etdi və biz sona qədər onlarla vuruşduq. 2018-ci ildə dostlarımla birlikdə küçədə dayanmışdıq. Özünü cihadçı adlandıran bir terrorçu belinə partlayıcı kəmər taxaraq idarə etdiyi motosikleti üzərimizə sürdü. Aramıza girəndən sonra isə özünü partlatdı. Dostlarımın hamısı həmin partlayışda həlak oldular. Sonra insanlar toplaşdı. Məni xəstəxanaya apardılar və mən Ramadi xəstəxanasında müalicə aldım. Amma xeyri olmadı. Sonra Bağdaddakı xəstəxanaya köçürdülər, orada da müalicə aldım. Mümkün olmadı, ayağımı kəsməli oldular. Dünyaya mesajım bu ideologiyadan. İslamçı ölkələrin ekstremist terror ideologiyasından ehtiyatlı olun. Bu, qaranlıq və ölüm ideologiyasıdır. Bütün dünyaya xəbərdarlıq edirəm ki, bu ideologiyaya uymayın. Biz təsirlənirik, bəladan əziyyət çəkirik. Mənə baxın, mən canlı nümunəyəm. Aşirətin ağsaqqalları çəkilişlərimizə kömək edəcəklərini deyirlər. Kimlərəsə zəng edirlər, sonra Ramadinin xüsusi xidmət orqanları gəlir və biz terrorçuların ələ keçirdiyi təhlükəli nöqtələrə yola düşürük. Sonra IŞİD-in baza kimi istifadə etdiyi evə aparmalarını xahiş etdim. Razılaşdılar. Əhləmin sarət illə. Bəzi evlərdən xəstəxana, bəzilərindən yaşayış, bəzilərindən isə hərbi baza kimi istifadə olunub. Bütün evlərdə atışma izlərini açıq görmək mümkündür. Bu evin sakinlərinin hamısı öldürülüb. Yaşayış yoxdur, tamamilə boş həyətə daxil olur. Dedilər, ancaq həyətindən çəkiliş edin. İçəri daxil olmaq olmaz. İçəridə də çəkiliş üçün icazə almağa çalışdım. Lakin terrorçular buradan çıxandan sonra heç kim içəridə olmayıb dedilər. Yəni, həyatımız üçün təhlükə hələ də qalmaqdaydı. Amma israrımdan sonra icazə ala bildim. İçəri girməzdən əvvəl təlimatlandırıldım heç yerə və heç bir əşyaya toxunmaq olmaz. Çıxıntısı olan yerlərə ayaq basmaq qadağandı. Səbəb sadədir. Evdən çıxanda terrorçular əşyaların altından gizliyin bomba yerləşdirib çıxmışdılar. Bundan əvvəl bir çox evlərdə insan itkisinə səbəb olan partlayışlar qeyd alınıb. Bura anbar. Əyalətinin, valiliyinin Əlmazik şəhəridir və olduğum bu ev IŞİD terror qruplaşmasının o zaman daxil olanda girib ələ keçirdiyi evlərdən biridir. Əslində, bu evdə olmaq belə təhlükəlidir. Hər ehtimala təhlükəsizlik baxımından Əlmazik şəhərinin qruplaşmalarının, polis qruplaşmasının bir növ əməkdaşları da mənim yanımdadılar ki, bir şey olanda yardımcı olsunlar, kömək olsunlar. Görünən odur ki, bu otaq evin qonaq otağı olub, amma tamamilə darmadağındır indi. Güllə izlərini də görmək mümkündür və əslində burada da hər şey dağıdılıb. Bu yataq otağına oxşuyur. Divarda güllə izləri də var, dağıntılar da var, bir növ çökmə təhlükəsi də var. Yəni, yerdə şüşələr. Burada da darmadağın, əslində hiç başa düşmək olmur ki, bura hansı otaqdır və ya mətbəxtdir. Yuxarı çıxanda yan qonşudakı evin partladıldığını gördüm. Həmin evdə yaşayan ailə IŞİD gələndə ona kömək edib və onlar tərəfə keçərək öz evini terrorçuların istifadəsi üçün bazaya çevirmişdi. 2014-cü ildə bax o evin sahibi IŞİD terror təşkilatına qoşuldu. Onlar var gücü ilə əraziləri zəbt etməyə çalışırdılar. Buranın insanlarını ələ almağa çalışırdılar. Bu məsciddə indi azan səslənən kimi ucadan azan səsləndirdilər. IŞİD və onların nifiq dövlətlərinin elanından sonra nəzarəti bərpa etmək üçün snayper təyin etdik. Sonra qüvvələr məscidə doğru irəlilədilər və oradakı IŞİD-in üzvlərini öldürdülər. Bu ev
ev IŞİD-ə aid olan evdir. Qarşıdakı ev isə bu ev sahibinin dayısının eviydi. Amma o, IŞİD-ə qarşı mübarizə aparırdı. Bir düşünün, ailədə parçalanma. Biri IŞİD gələn kimi keçdi onun tərəfinə. Digəri əlinə silah aldı, vuruşdu. Yəni Suriya ilə həmsərhəd bölgələri, IŞİD terror qruplaşmaları bu ərazini iki yerə bölmüşdü. Vaxtilə buradan dəmir yolu keçirdi, amma hazırda fəaliyyətsizdir və elə bax bu işarələrdən də görmək mümkündür ki, əraziyə daxil olmaq tamamilə qadağandır. IŞİD terror qruplaşmaları ərazini tamamilə minalayıb və onlar düşünürdü ki, bu şəhəri, bu əraziləri İraq silahlı birləşmələri buradan daxil olub azad edəcəklər, amma elə olmadı. İstənilən halda elə olmasa belə bugünə qədər bu ərazilərdə saysız hesabsız insanlar minaya düşərək həyatlarını itirir. Baxmayaraq ki, qismən də olsa IŞİD terror qruplaşmaları məhz İraqdan çıxıblar, amma bir növ qalıqları hardasa qalıb. Sağımdakı isə ucu bucağı bilinməyən qəbristanlıqdır. İllər boyu terrordan əziyyət çəkən, terrorun qurbanı olan insanlar bax bu qəbristanlıqda dəfn olunub. Bu mina evdə hazırlanıb. Araşdırdıq və qonşu ölkənin xarici mühəndislik elementlərini tapdıq. Bu deməkdir ki, onlar buradaydılar və bu işdə terrorçulara kömək edirdilər. Bu mina indi də təhlükəlidir, partlaya bilər. Bax, orada IŞİD-in qalıqları var. Onlar yeraltı minaları bastırıblar. İraqda etnik tərkibə nəzər yetirəndə açılan səhnə maraqlıdır. Fərqli əqidələrlə yanaşı fərqli xalqlar burada məskunlaşıb və bu əraziləri özlərinə ev hesab edir. Təbii, əksəriyyət ərəblər olsa da, ikinci ən böyük xalq, kürdlər, daha sonra isə türkmənlər gəlir. İraqın türkmən icması bu əraziyə müxtəlif vaxtlarda məskun olmuş türk dilli qrupların məcmusundan ibarətdir. Bugün bu ərazidə yaşayan əhali müxtəlif dialektlərdə danışır, müxtəlif dini inanclara malik olsalar da eyni etnik adı daşıyır. Mosul ətrafında yaşayan türkmənlərin dili Azərbaycancaya çox yaxındır. Lakin Kərkük türkmənlərinin dili Anadolu türklərinin dilinə bənzəyir. Kərkük İraqın ən böyük 4-cü şəhəridir. Terrorçuların işğalı zamanı Kərkükün mərkəzi təslim olmasa da ətraf kəndlər tam işğal edilmişdi. Bu general Kərkük türkmənidir. Burada doğulub, burada böyüyüb vətəni Kərkükdür deyir. Əslində bu ərazilərin 99% türkmənlərdir. Yəni ən çox hədəf alınan yerlər də elə buralar idi. Təbii, Şiə əqidəsində olduğunu dilə gətirmək isə real təhlükə idi. Hələ də IŞİD-in qalıqlarının olduğu ərazilərə çox yaxındır gəldiyimiz hərbi hissə. Sənədlərimiz alınır və ərazilərə keçmək üçün xüsusi icazə verilir. Hələ də
Daişin qalıqları dağlarda qalıb. Hücumlar olur? Yox, şimdi Daiş qaldığı yerlərdə, çünki Daiş indi heç bir gücü yoxdur. Yəni əskidən gücü olduğu halda yani bizimlə haqlaşa bilmədi. Yani bizimlə bir şey yapa bilmədi. Bir tam tərsi. Biz günbəgün Daişin üzərinə gidə-gidə bir gün Daişi yox etdik. Amma qalıb təşkil qrup halında. Yani qrup halında dediğim 5 tane veya 6 tane veya 8 taneden ibaret. Bunlar bazı köylerimiz var burada maalesef. O köyler bunlara sahip çıkırlar. Onları mesela yataklırlar. Ve edebilirler mesela ne zaman yağış çok olduğu zaman veya dünya duman olduğu zaman yani gizli gizli. Çünkü bizim haşidim burada, haşitten şurtamız da var burada, ceşimiz de var burada. Yani her zaman gece gündüz bizimki haksı köyde veya haksı yerden bize gelen düşmanın orasını gece gündüz takip altındadır bizim için. Bu maşınınızın şişeleri gülle geçirmir de ha? Evet, bu gülle geçirmez evet. Yani bu da biz biliyoruz şimdi her zaman askerin her zaman düşmanı olur. Yani biz de bugün bir askeriz. Madem ki askeri libas girdik, silahımız oldu, düşmanımız var. Her zaman müstehedef. Müslümanlar, Şiyeler, Türkler yaşamağa, ibadet etmeye, nefes almağa belə qorxmalıdırlar düşüncəsi aşılanıb insanlara. Ama Türk'ün qorxmaz olduğunu unudublar. Terrorçular buranı nəzarətə alanda, hətta qadınlar və uşaqlar da əlinə silah alıb gecə gündüz növbə tutublar. Çox kimsə gəlmişdilər. Yəni, deyə bilirəm, səni yüzlərcə araba, yüzlərcə sayara onlardan oldular, gəldilər. Beşirə hücum olmayandan əvvəl millət ehtiyatını aldı, hazırlığını gördü ki, Daiş gələndə necə difa etsinlər Beşirindən. Onun üçün məcmuə qurdular ara yerlərində. Hər məcmuənin başına bir dənə məsul, başqan, böyük qoydular ki, Beşirin ətrafını himayət etsinlər, difa etsinlər. Abu Mustafa qardaşım özü də məsulüydü. Allah rahmet etsin. Əli altında bir neçə dənə var idi ki, Beşirin şimalında bu tərəfdə bir yer almışdılar. Bir vaxt xəbər verdilər özünə, Beşirin mərkəzi tutulmuşdu. Daiş girmişdi içinə. Amma qardaşım Abu Mustafa'nın xəbəri yox idi və gəldi, döndü evə, arvad uşağını mindirdi sayraya. Deyir, siz gedin təzəyə, mən qallam difa edim, Beşirdən difa edim. Və arvad uşağı çıxınca, Beşirin içindən çıxınca, ora ulaşdılar o tənki yanına mərkəzə. Orada Daiş ulaşmışdı, tutdu arvad uşağın ailəsini tutdu. İki qızını həmən yerində şəhid etdi. İki oğlu, birisi 4 yaşındaydı, birisi 14 yaşındaydı. Onları apardı ailəsilə bərabər. Yəni xanımı ilə bərabər onları tutdular, apardılar. İki qızını da şəhid etdilər, həmin yerində şəhid etdilər. Hər yer dağıdılıb. Bu görüntü mənə yad deyil. Sanki Ağdamdayam. Mənim babam şəhid. Qardaşım şəhid. Cəmiələrim partlanırdılar, evlərim partlanırdılar,
arvadlarını tutsaydılar, imma öldürürler, imma esir aparırlar, uşaqlarını tutsaydı öldürürler ki arvadları başlarına sebaya etmek, hatta Suriye'ye kadar apardılar. Suriye'ye kadar. İndi Türkmeni olsun, Ezgiliyasında olsun, Musul'dan, Germanatıklardan. Kim bunlar DAEŞ'in karşılarında durublar, bunlar apardılar. Sen mesela güvenlik güçüsün, terörle çatışıyorsun ve bir yere girdiğin zaman karşısındaki bir çocuk. Yani çok zor bir psikoloji. Yani senin elinde silah var, terörü öldürmek istiyorsun, bitirmek istemiyorsun. Ama elinde silahla gelmiş, korkmuş, belli çok korkuyor. 13-14 yaşında bir çocuk. Yani çok zor bir durum. Hani onu öldürmesen, belki silahını indirip yüzüne bakmak istesen, şefkat göstermek istesen, o silahını sana doğrultup seni öldürmek ister. Öldürür de yani. Peki öldürmek istesen, bunun psikolojisinden de çıkamazsın. Kötü bir durum. Yani bir çocuk, ben canına kıydım. Yani terörden önce çocuk dersin ona. Bunun gibi şeyleri insanlara yaşattılar. Belki filmlerde görmediğimiz şeyleri yaşattılar. Bir tane araba, tahta araba. Araba dediğimiz hani eskiden işte bazı şu ana kadar ülkelerde de hayvanları bağlayıp kullanıyorlar malzeme taşımak için. Öyle bir araba 14-15 yaşlarında bir çocuk onu çekiyor. Bir tane de 9-10 yaşlarında bir çocuk onu itiyor. Erkek çocuk ikisi de. Zar zor yürüyorlar, korkmuşlar. Yani bize doğru geldikleri zaman bu arada da beyaz bir şeyler bağlamışlar. Herhalde iç çamaşırı hatırlıyorsam, tişört gibi bir şey beyaz. Korkuyorlar hani bunu niçin kullanalım sormuşlar. Bunu bağlarsanız size bir şey yapmazlar diye. Bir yere geldiler, bize yaklaştıkları zaman siz ne yapıyorsunuz burada? Çocuklar ne işiniz var? Bilmiyoruz dedi. Yani gidiyoruz buradan. Çıkmak istiyoruz dedi. Yani onlar da güvenlik bölgeye gitmek istiyorlar. Tamam, atlayın arabalara. Atlayamayız dedi. Bu arada da çok korkmuşlar. Yüzleri simsiyah, kir içinde, işte toz, duman, her şey onları etkilemiş. Ve çocuklar o kadar ağlamışlar ki, o yüzleri boya gibi boyanmış, kirden, tozdan. O gözyaşları yüzlerde böyle çizgiler yapmış. Yani ben o manzarayı hiç unutmuyorum, iki kardeşte. Bir tanesinin vücudunda da böyle yüzünde yaralar var. Yok dedi, biz gelemeyiz sizinle. Bu arada da arabanın üstünde fark ettim ki bir tane ceset var. Üstünü örtmüşler battaniyeyle, ayakları dışarıda. Çocuklar dedim, siz güvenlik bölgeye götürmemiz lazım. Siz burada gezemezsiniz, güvenli değil. Bir de her yerde mayınlar var, bombalar var, patlayabilir, her an saldırı olabilir. Yok dedi, gelemeyiz. Bir şartla geliriz. Nedir şartımız? Annemizi de yanımıza almamız lazım. Anneniz nerede dedim. Annemiz burada dedi. O meğer ki arabadaki ceset anneleriymiş. Onu bırakmamışlar. Tamam dedim, onu bırakıp gelmeniz lazım. O artık ölmüş. Yani bir şey yapamazsınız. Döndü aslında hepimize bakarak ve yüzüme bakarak şunu dedi. Sen olsan anneni bırakır mısın dedi. Bucağı bilinmeyen bu ərazilər neft, qaz mədənləri ilə boldu və istifadə edilməyib. Təbii, geosiyasi prizmadan yanaşsaq, hədəfin səbəblərindən biri də elə bu təbii ehtiyatlardır. Türk milleti olarak iyi bir milletiz. Ama bir gün bizim burada sahabemiz maalesef
yoktu, özümüz, biz millet özüdü. Resmi mümessilimiz yoktu. Resmi mümessil olarak yoktu. Biz yani Irak'ta Türkmenler özleri özlerini koruyor. Aynen öyle. Biz özümüze sahip çıkan tek millet biziz. Suriye'den köçeden var bura. İran'dan köçeden var. Türkiye Kürdünden köçeden var. Onların dünyasında var Büyük Kürdistan devleti. Biz de onların diyelim bellerinde bir hançer gibiyiz. Onun için bizi hedef alıyorlar ki buranı boşaltalım. Ama buranı boşaltmıyoruz biz. Burası da Kerkük'tür, Musul'dur. IŞİD bura gelende neydi? Nece geldi? Nece birleştiniz? Nece onlara karşı bu kadar güçlü terör teşkilatına karşı mübarize yapardınız? Çok şehit verdik ama sonuç yer bizim olduğu için yere sabit kaldık. Yani hiç nereye gidek? Bir yerimiz yoktu gidek. Sırtımızı verdik Allah'a sonra dağa. Öyle savaştık işte. Bak oralar hepsi savaş bölgesiydi. Karşıda. Partladılan tek evler değil burada. Hem de dini məbədlər de yerle yeksan edilib. Şia əqidəsində ibadət etmək olmaz, deyirdilər terrorçular. IŞİD terror qruplaşması bu ərazilərə daxil olanda ələ keçirdiyi ilk məntəqələrdən biridir. Məntəqələrdə bax, bu cür məscidlər yerləşir və Bəşir qəsəbəsində də bu cür məscid var və mənə verilən məlumata görə Təbrizdən gələn azərbaycanlı türkmən bax, bu məscidi inşa edib. Məscid vaxtı ilə qumdan tikilmişdi. Amma IŞİD terror qruplaşması bura daxil olduqdan sonra məhz burada türkmənlər və şiələr ibadət etdiyi üçün məscidi partladır. Əvvəl başlayır buradakı insanları silahla ateşə tutur, fərqli istiqamətlərdə. Məscid indi tamamilə darmadağındır, çünki bir neçə istiqamətdən bura bombalar yerləşdirilib və daha sonra isə partladılıb. IŞİD terror qruplaşması İslam dövləti altında fəaliyyət göstərirdi və bütün ərazilərə daxil olanda dindən, İslamdan danışırdı. İndi sual olunur, əgər onlar din və İslamı təbliğ edirdilərsə, bəs məscidlərin partladılması, dağıdılması nə mənaya gəlir? Daşın kendi eliyle yaptığı bombalar, saruklar, havanlar, bunlar bak, bunlar bizim fırçamıza düşen biz. Benim yani tam odamın yakınına düştü. Kərkükdə bir ailəyə qonaq oldum. Ailədə hər kəs Azərbaycan türkçəsində danışırdı. Dahi Azərbaycan şairi, mütəfəkkir və filosof Məhəmməd Füzulinin şeirlərini əzbəri oxuyan bu yaşlı adam məsciddə əqidəsinin qurbanı olub. Səlam verdim, rüşvət deyildir deyir, almadılar. Hasılın bəlki havadistən, məlamət dağıdır. Mesnedin kuyu melamette fena toprağıdır. Zar gönlüm tende, zindanı bela tusağıdır. Rahim kıl devletu sultanım, mürüvvet çağıdır. Rahim kıl devletu sultanım, mürüvvet çağıdır. Yolda durup, yollar keserdiler. Bir maaşkar olsun, askeri limanlara hücum basardılar. Ahalileri patladırdılar. İşler buydu. Camileri patladırdılar, Hüseyiniyeleri patladırdılar. İşler buydu. Taziye merasiminde bulunduk. Bir camide, taziye merasiminde bir canlı bomba girdi. Kendini patlattı, biz de bahala geldi. Ölen 30'a aşkın ölen oldu. Yaralı da 80'e yakın. Benim halim çok kötüydü. Belimde, omurgamda biraz vurgun vardı. Zorluk çektim. 10 senedir bu haldeyim. O yatakta düşmüş.
yenə saysız hesabsız postlar keçirik. Neynəvə mühafizəsinin inzibati mərkəzinə gedirik. Əhalisinin sayına görə Bağdaddan sonra İraqın ikinci böyük şəhərinə. Yolda uzun-uzadı avtomobil tacı var. Bu ərazilərdə benzin tapmaq kifayət qədər çətindir. Çünki neft, qaz uğurlanaraq qanunsuz yolla İran və İraq Kürdistanına daşınır. Ərazilərə də elə kürdlər nəzarət edir. Bura Mosuldur, İraqın ən dağıdılmış şəhəri. Burada hər yer darmadağındır, IŞİD terror qruplaşmaları Mosulu öz paytaxtları elan etmişdilər. Olduğum yer isə ola bilər ki, partlamamış hərbi sursatlar hələ qalsın və ona görə də mənə indi deyirlər ki, bu nöqtədən bu tərəfə keçməyim. Hətta bu nöqtəyə qədər hələ ki, heç kim gəlməmişdi və ümumiyyətlə, ərazilər tam olaraq təmizlənməyib və təhlükəli hesab olunur. Bura darmadağındır. Hər yerdə partlayışlar olub. Bu evə baxın. Bu evin sahibi Şiyə məzhəbindən olduğu üçün evi partladılıb. Bir də bu o bir evə baxın ki, Şabak türkmən olduğuna görə uçurduqlar. Burada heç nə yoxdur, qaz yoxdur, su və işıq yoxdur. İndiyə qədər IŞİD-in bastırdığı minalar qalıb. Ərazilərimizə qayıtdığımız ilk gündən bu vəziyyətdə yaşayırıq. Küçədə bazara daxil oluram. İnsanların sosial durumu ilə ərzaqların qiymətləri maraqlı gəlir. Bir yaşlı kişi hardan olduğumu soruşur, Azərbaycanlıyam deyəndə cavabı gecikmir. Hə, sizinkilər gəlmişdi, burada yaşadılar xeyli vaxt. Terrorçulara qoşulmuşdular. Etiraf edim ki, utandım. O an utandım. Biz Azərbaycanda yaşayırdıq, gözəl ailəmiz var idi, yoldaşım, iki evladlarımız. Yoldaşım işləyirdi, yəni normal yaşayırdıq. Biz ibadət edirdik, yoldaşım namaz qılırdı, məscidə gedirdi namaz qılmaq üçün. Mən özüm də namaz qılan, yəni ibadət edən insanları. Yoldaşım bir gün gəldi mənə dedi ki, yəni ki, biz getməliyik də, mən getmək istəyirəm, burada yaşaya bilmirəm. Dedi, gözə İslam dini olan bir ölkə var, ora getmək istəyirəm. Ora getdi. Biz orada bir evə məskunlaşdıq, orada yaşamağa başladıq. Üstündə silah gəzdirirdi.
Uşaqlar da məktəbə getmirdi. Yəni orada məktəb yox. Yəni evdə otururduq. Qızlar isə məktəbə heç getmirlər. Yəni günah sayılır orada belə bir şeylər. Yoldaşım belə gedirdi, gəlirdi. İşləmirdi də amma. Yox, işləmirdi. Bəs pulu hardan alırdı? Orada yoldaşım işləmirdi, ora bizə daimi ərzaq gətirirdilər, düyü, makaron, belə şeylər də, yəni bir evə lazım olacaq bir ərzaqlar gətirirdilər. Yoldaşım isə işləmirdi. Bir müddət keçdi, mənim yoldaşım öcə gəlmədi. Dedilər ki, yoldaşınızı güllələyiblər. Bundan sonra məni başqa bir adama elə bir ki, ailə həyatı qurmaq üçün məcbur etdilər. Hansı ki, bu yoldaşımın dostuna. Bu məcbur idi. Bir müddət keçəndən sonra biz belə bu da rəhmətə gedəndən sonra orada bir qal. Onlar necə rəhmətə gedirdi? Necə olurdu ki, rəhmətə? Onlar yəni güllələnmə də orada güllələnmə halları çox olurdu. Belə şeylər çox olurdu. Belə rəhmətə gedəndən sonra orada bir qanun var ki, bu evləndiyin bir adam rəhmətə gedərsə, onun qardaşı ilə ailə qurmalısan. Elə oldu, üçüncü dəfə ailə quranda mənim qızım onun evləndirildiyimin adamın qardaşı ilə həmin ərəfədə də bir müddət keçmişdi. Mənim qızım böyümüşdü. 14-15 yaşları olan vaxtında üçüncü dəfə qızım da məcburi orada evləndirdi. Dedilər ki, burada belə qanun var ki, qızlar yaşına çatanda ailə qurmalıdır. Bir anlıq düşünün. Küçədə uşaqlar futbol oynayır. Həvəslə top arxasında qaçırlar, əylənirlər. Uşaqdılar axı. Bütün dünya uşaqları kimi onlar da uşaqlığın nə olduğunu dadmaq istəyirlər. Kənardan görünən mənzərə budur. Biraz daha yaxına gələndə isə dərk edirsən. Yox, o uşaqlar artıq böyüyüb. Uşaqlığını yaşamadan böyüyüb. Əlində siqaret, artıq sadəcə coğrafiyalarının lənəti ilə mübarizə aparırlar. Irakda çoxsaylı yetimxanalardan biridir. Ata-anasının qurbanı uşaqların bir arada yaşadığı bu məkanda bir müddət əvvəl azərbaycanlılar da olub. İndi ölkəmizə repatriasiya edilən körpələr elə Irakda dünyaya gəliblər və əksəriyyəti heç dilimizdə danışa da bilmirdilər. Biz onlara kafir kimi təqdim olunmuşduq. İslamı siyasiləşdirənlər indi özləri həyatda yoxdur. Bu körpələr isə küçədə qalmamaları, küçə uşaqları olmaması üçün bura yerləşdirilir. Amma küçə uşağı olmur. Küçə uşaq dünyaya gətirmir axı. İraqda baş verən hadisələrdən sonra müxtəlif millətlərdən olan bir neçə uşaq, o cümlədən Azərbaycanlı uşaqlar yetimxanalara yerləşdirildilər. Bu yetimxanadakı uşaqların sayı təxminən 30-dan çox idi. Sonra səfirliklə razılaşdırılaraq tədricən Azərbaycana qaytarıldılar. Bu ev onlar üçün öz evləri idi. Burada biz çalışırdıq ki, onlar yaşadıqlarını unutsun. Çox faciələr gördükləri üçün qəribə susqunluqlar da var idi. Sanki danışmağa belə qorxurdular. Onlar sırasında bax, bu uşaq da var. Suriyadan gətirilən Zeynəl Abidin. O hələ evinə göndərilməyib.
biz bütün uşaqlara öz övladlarımız kimi, İraqlı uşaqlar kimi davranırıq. Burada baş verən terror əməllərində, ata-anasının səhvində bu körpələrin heç bir günahı yoxdur. Yol boyu dağıntılar bir-birinə əvəz edir. Qarşıma bir mənzərə çıxır. Partladılmış ev və üzərində dünyadan xəbərsiz körpələr. Burada uşaqlar elə bax bu cür böyüyür. Yolu keçəndə əlini tutduğumuz, yemək yemədi deyə kefimizin pozulduğu, hərarəti qalxdı deyə məyus olduğumuz uşaqlar kimi yox. Partlayışların içində özlərinə oyun quran və bu hadisələri oyun bilən uşaqlar kimi. Dünya sivilizasiyasının yaranma nöqtəsi ola bilərsən. Böyük ərazilərə, təbii sərvətlərə də sahib ola bilərsən. Amma sərhəd qonşun, təxribatçı, terrora meyillidirsə, əqidə savaşı ilə ölkənə girməyə çalışırsa, onda güclü olmalısan. İraq xalqı kimi 50 ildir ki, mübarizə aparmalısan. Fərqi yoxdur kiminlə, niyə? Sabitlik güc deməkdir. İraqda sabitliyin olmasını, bu xalqın sülh içində rahat yaşamasını istəməyənlər çoxdur. İŞİD-in İraqdan qismən qovulmasından sonra 2019-cu ildə İranın təsiri regionda artır. İraqın baş naziri İrana bağlı olanlardan biri seçilir. Məhz bu səbəbdən illərdir İraq xalqına dəhşət yaşadan bu ölkəyə qarşı üsyanlar başlayır. Ölkədə İran siyasi partiyaları çoxaldıqca üsyan edənlərin sayı da çoxalır. Azadlıq meydanına axın edənlər İran xüsusi xidmət orqanları tərəfindən təqib edilməyə başlanır. Bəziləri evində, bəziləri iş yerində, bəziləri isə elə hər kəsin gözü önündə meydanda miting zamanı snayperlərlə vurulur, qətlə yetirilir. Üsyanlar səngimək bilmir, ta ki baş nazir istefa verib gedənə qədər. Həmin hadisələrdə 1100 nəfər həyatını itirir, 30 mindən çox insan yaralanır, 4600 insan isə həbs edilir. Bu sadəcə səbəb, nəticə, statistika deyil. Bu, İraq xalqının günü bugün də İranın təsirindən azad ola bilməməsinin faktıdır. Küçədə gəzərkən İran siyasətinin yaxın şərqi necə ələ aldığına bir daha əmin oldum. Təəssüflər olsun ki, İraqda din adı altında törədilən bütün terror hadisələrinin müəllifi İran çıxır. Yaradılan hərbi təşkilatlar İrandan maliyyələşir, İrandan təlimatlanır və rəsmi İraqın qurumlarında fəaliyyət göstərir. Əlbəttə ki, İran üçün regionu nəzarətdə saxlamaq üçün dırnaqarası kömək edirikdən daha gözəl şans ola bilməzdi. İraqın paytaxtı Bağdad bugün heç də dünyanın adından söz etdirən paytaxtlarından geri qalmır. Yeni tikillər, tarixi abidələri və möhtəşəm memarlığı ilə bəlkə də yaxın gələcəkdə turistlərin məkanına çevriləcək. Məsəl var ki, iki çay qovuşduğu yerdə sular durulmaz. Təəssüf ki, İraqdakı tarixi reallıq bu ideyanı bir daha təsdiq edir. Sanki əbədi burulğan sakitləşmək istəmir. Amma hiss etdiyim bir gerçək var. Bu şəhər, bu ölkə, bu xalq bərpa olmaq istəyir, sağalmaq. Ayağa qalxmaq istəyir. Siyasətdə belə bir ifadə var. Ölkədə hakimiyyətə gələn yeni lider ölkənin siyasi arenasında buraxılan səhvləri düzəldə bilir? Cavab hə ola bilər. Amma tam yox. Dərhal yox. Zamanında yox. Və sona qədər yox.